Novruz bayramı ilə əlaqədar qeyri-iş günləri olmasına baxmayaraq, Sumqayıt şəhər icra hakiməti mənzil kommunal təsərrüfatı istehsalat birliyinə tabe olan qurumlar gücləndirilmiş iş rejimində çalışır. Təmizlik departamenti ilə həmkarlar tərəfindən tullantılar daşınır. Dizinfeksiya idarəsinin nümayəndələri isə ərazini dezinfeksiya edirlər. Tullantıların daşınması növbəli şəkildə həyata keçirilir. Səkki daşları yığılır. Küçə və prospektlərdə səliqə-səhman yaradılır. Görülən işlərin əsas məqsədi sakinlərin rahat şəkildə yaşamalarını təmin etməkdir. Mənzil istismar sahələrində həməkdaşları tərəfindən məhəllə və mikrorayon daxilə ərazilər abadlaşdırılır. Yer bəllənir, ağaclar suvarılır, gövdələri ağardılır. Qeyddəki görülən işlər bundan sonra da davam etdiriləcək. Şəmsistan Fikirlətli Elbrus İsmayilov, Dünya TV.